Fransa'da Həmkarlar İttifakları ve sol qüvvələrin işçilerin hüquqlarına hörmət edilməsi tələbiylə keçirdiyi geniş miqyaslı aksiyanı Rusiyanın dövlət telekanalı Rusiya 24 səhər xəbərlərində Ermənistanda etiraz aksiyaları kimi işıqlandırıb. Video sujetin təqdimatı zamanı aydın olur ki, yürüyüşdə nümayişçilərin istifadə etdiyi işarələrin Ermənistanda müxalifətin mitingləri ilə heç bir əlaqəsi yoxdur. Polislə etirazçılar arasında toqquşma zamanı da bunu açıq aydın görmək mümkündür. Bu onu göstərir ki, Rusiya mətbuatı birmənalı olaraq Ermənistanda revanşist qüvvələrə dəstək verir. Çünki ölkənin kütləvi informasiya vasitələrində, xüsusilə də Simonyanın rəhbərlik etdiyi mətbuat orqanında və Rusiya mətbuatında at oynadan digər ermənilərin buna yönəlik addımlarını zamanla gördük. Məsəl ondadır ki, Ermənistandan kənarda olan bəzi erməni pərəst mərkəzlər də, erməni lobbisi də radikalların bu qızışdırıcı, təxribatçı mövqelərini dəstəkləyirlər. Ermənistanda radikallar kütləvi etirazlar təmin edə bilmirlər. Məhz Fransada olan kütləvi mitingi Ermənistanda olan etiraz kimi göstərməklə radikalların mövqeyinin nə qədər geniş miqyaslı olduğunu auditoriyaya təqdim etməyə cəhd göstərirlər. Bütün hallarda bu radikallar tərəfindən sülhə qarşı edilən hərəkətlərə qoşulmaqdır. Əslində, Rusiya 24 kanalı etdiyi hərəkətlərlə radikalizma rəvac vermiş olur. Biz bilirik ki, bu Rusiya media resurslarında ilk və tək belə hadisə deyil. Margarita Simonyanın nəzarətində olan çoxsaylı informasiya resursları, o cümlədən Sputnik, zaman-zaman ən müxtəlif formada informasiyaları, məlumatları, həqiqətləri manipulyasiya edərək özünün auditoriyası arasında yaymağa çalışıbdır. Bununla bağlı müəyyən tədbirlər görülməlidir. Bu həm də Rusiya mətbuatının geri peşəkarlığından xəbər verir. İnformasiyanı dəqiqləşdirmədən ictimaiyyətə təqdim etmək tamaşaçıya olan ən böyük hörmətsizlikdir. Bu boyda dövlət televiziyası bunun fərqində deyilsə, bu, ölkə mətbuatının real vəziyyətini açıq aydın ortaya qoyur. Hər şeydən öncə informasiya resursunun hadisələrin manipulyasiya etməsidir, radikalların yanında durmasıdır. Eyni zamanda Rusiya 24 nəzər almalıdır ki, onun tamaşaçı auditoriyası təkcə radikallarla məhdudlaşmır, təkcə erməni auditoriyasına məhdudlaşmır. Bütün postsovet məkanında onun verilişlərini, xəbərlərini izləyən və ona inanan tamaşaçı kütləsi var və onların böyük bir qismi də Azərbaycandadır. Ona görə də bu cür yanlış hərəkətlər, həqiqətləri bu şəkildə manipulyasiya etmək, radikallar və revanşçılar tərəfindən informasiya müharibəsinə qoşulmaq, şübhəsiz ki, Rusiya 24-ün tamaşaçı auditoriyasının məhdudlaşdırılmasına, ona olan inamın və etimadın ortadan götürülməsinə gətirib çıxara biləcəkdir. Düşünürəm ki, bu formada təhrif olunması yol verilməzdir. Nə qədər ki, Rusiya mətbuatı ermənilərin və erməni lobbisinin əlində oyuncağa çevriləcək, o zaman onun nüfuzundan və peşəkarlığından danışmağa dəyməz.